Salam Elektron Agentliyi izləyiciləri. Sizə Masazırda Yeni Bakı yaşayış kompleksində 10 mərtəbəli binanın 9-cu mərtəbəsində sahəsi 60 kvadrat metr olan qanuni 2 otaqlı mənzili təqdim edirəm. Biz mənzilin dəhliz hissəsindəyik. Kafel döşənən hissələr istipoldur. Sanitar qovşaqları ayrı-ayrıdır. Mənzilin iki eyvanı var. Bura mənzilimizin hamam otağıdır. Bura mənzilimizin sanuzelidir. Daxil oluruq mənzilin qonaq otağına. Mənzildə gördüyünüz əşyalar qalacaq. Mənzilin çıxarışı var. İpoteka yararlıdır. Mənzil yer çəkəndir. Bura mənzilimizin yataq otağıdır. Yataq otağının eyvanı var. Eyvana qədər kafel döşənib. Duz gölünə gözəl mənzərəsi var. Görə bilərsiniz. Bu da Yeni Bakı yaşayış kompleksi. Keçirik mənzilin. Mətbəxini indi sizə təqdim edəcəm. Mənzilimizin mətbəxi. Kifayət qədər genişli mətbəxi də. Mətbəxdən də eyvana çıxış. İstilik sistemi kombidir. İpoteka yararlıdır. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.